Mənim vətənə qulluğum hərbidə yarımçıq qalsa da idman arenasında davam edirəm, tatamda davam edirəm. İlham Əzizağoğlu, 1980-ci ildə Sumqayıt şəhərində dünyaya göz açdım. Adi bir Azərbaycan ailəsində 98-ci ildə həqiqi hərbi xidmətə çağırıldım. 18 yaşım tamam oldu. İdmançı idim, seçilirdim öz yaşlarımda. Onları İnsali Kəşfiyyat Taborunu seçdilər. 99-cu il fevral ayının 4-də isə Füzuli rayonu Aşağı Əbdürrəhmanı kəndi istiqamətində döyüş tapşırığını yerinə yetirən zaman düşmən snayperinin gülləsinə tuş gəldim. Güllə sol gicgahından daxil olub, sağ gicgahından çıxdı. 5 gün koma vəziyyətində yatdım. Həkimlər hətta valideynlərimə dedilər ki, öləcək, gedin hazırlığınızı görün, 3-4 gün öləcək. Şükürlə olsun Allahın böyüklüyünə, 5 gün sonra mən anamın səsinə komadan ayıldım. Lakin anamı görə bilmədim. Bu yaralanma nəticəsində mən görmə qabiliyyətimi tamam itirdim və evimizə birinci qrup Qarabağ müharibəsi əhli kimi döndüm. Çox çətin idi həmən vaxtda bu vəziyyətə alışmaq, lakin dostlarım, valideynlərim, yəni ki, ailəm yanımda oldu, qohumlarım mənə dəstəklədilər. Əsgərdən qabaq məşğul olurdum idmanla. Respublika daxili uğurlarım da var idi, şəhər çempionu olmuşdum dəfələrlə, Respublika mükafatçısı. Son yarışım oldu, əsgəriyə gedməmişdən bir ay qabaq, Azərbaycan Kubokunun qalibi olmuşdum. Yaralandan sonra 3 il adaptasiya keçdim. Judo idman növü var idi, mən ilk judoçu oldum Paralimpiya komitəsində. Azərbaycanı təmsil edən çətin idi ilk günlər alışmaq bu vəziyyətdə, yəni tatamidə biraz çətinliklər var idi. Sonuncu dəfə İsraildə olanda orada həkimlər mənə baxdı, professor mənə dedi ki, İlham, inşallah yaxın gələcəkdə sənin də dərdi və dərman tapacaqlar. O da olmasa ən böyük həkim Allah. Yəni ilk yarışım oldu Kanadanın Quebec şəhərində keçirilən dünya oyunları idi. 2003-cü il avqust ayında bu yarış oynamaq mötəbər idi ki, Afina Paralimpiya oyunlarına lisensiya verən yeganə yarış idi. O yarışda mən birinci medal qazandım. Yəni sonra bir il sonra 2004-cü ildə sentyabr ayının 20-si mən qədim yıllarda torpağında Yunanistanda yəni ilk Azərbaycanlı judoçu oldum. Azərbaycanı təmsil edən judo idman növündən Paralimpiya oyunlarında. Hamı həyəcanlı idi, amma şükürlə olsanların böyülünə bu bir il ərzində hazırlığım öz bəhrəsini verdi. 2 dəqiqə 59 saniyə ərzində mən Afina Paralimpiya oyunlarının qızıl medalını qazanıram və mənim qələbəmin şərəfinə 2004-cü il sentyabr ayının 20-sində Azərbaycan bayrağı Azərbaycan himni sədaları altında zirvəyə qalxır. Paralimpiya hərəkatına qoşulmaq mənim həyatımı tamam dəyişdi. Mən yenidən demək olar ki, həyata qayıtdım. Mən sevdiyim işlə məşğul oldum. Mən peşəkar idmançı olduq.